Son günlər müşahidə olunan intensiv yağıntılar səbəbindən Kür çayında bulanıqlıq yüksək olduğundan Kür su təmizləyici qurğular kompleksində suyun emallı xeyli azalıb. Bu barədə Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirilib. Bununla əlaqədar Şirvan, Hacı Qabul, Saatlı, Sabirabad, Səlyan, Neftçala, Biləsuar şəhərlərinə magistral su kəmərlərinin marşrutu boyu yerləşən kəndlərə, həmçinin Bakının Qaradağ rayonuna və Səbail rayonunun bir hissəsinə içməli su müəyyən məhdudiyyətlərlə veriləcək. Abonentlərə içməli suyu qənaətlə istifadə etməyi tövsiyə edirik.